You did it too. Wait, can you do it again? Sure. Can we do it at the same time? Yeah, I can cut it. As your bike shoulder. Yeah, count us down. Give us a 1, 2. Hello, it's great. Thank you very much. Salam Azerbaycan, biz de Rus dilimizdendeyim. Bugünkü videomda da LA Auto Show'un 3. hissesini çekmek istiyorum. Ve görevine bağlayalım buradan. Biraz da old maşınlardan çeker, biraz ortigen maşınları başınıza ağrıtmayan. Bu maşınları muhtemelen Türkler demişken, evvelki videolarımda görmüşsünüz şeyde, El Segundo'da auto show vardı, old auto show'u da göstermiştim. Bu maşınları görmeyenler de burada gösterim. Bu poker kinosundan bir neçe şekilleri tuning ediyor, basırlar motorun içine, ama ben bilmiyorum motor isindikçe bu neze efekt verir. Ama herhalde güzel bir iş çıkarırlar. Poker kinosu. Sırf bu poker kinosuna söyleyip yani. Kinosundan çekilip. Bu maşında çok güzel ince işlemeler var. Burada mesela görürsünüz güzel butalar falan. El işlemeler var. Motorun içinde bir bazı yakınlaştırıp gösterebileceğim. El işlemeler. El işlemeler de belki hazır partlardı ama yani çok güzel işlemelerdi yani. Belediyede dizayn sevenler için, incesine sevenler için çok güzel el işidir. Hatta burada kenardan da görebilirsin maşının şeyi. Bu arkaya verende, arkaya sürende nece verir, sürür bilmiyorum ama böyle kabağa yakışı gelir. Burada da bir başka bir Los Angeles model. Burada biraz hiç yakışı şeyler değil. Motoruna bakabilirsiniz, farsunkalarına falan. Modellerini bilmirəm. Yəqin ki tanıyanlar bilir. Köhnə Amerikan kinolarında görürsünüz. Belə bir model. Bir dənə burada Yuvari sizə Akuranı göstərim. Bir dənə də qabaqda Range Rover var. Onu göstərim, sonra qayıdacağım köhnə maşınlara. Burada deməli yarım saat da vaxtım var. Burada Akuranın sport modeli göstərilir. Var daha doğrusu. Burada başqa bir maşının üstünə yenə də tuning gəliblər. Çok güzel. Auto show. Burada motosiklet var. Kabak tekerli bir iki özü boyda. Yarısını da karalayıblar. Yarısı kalıp böyle. Burada Maritza. Bu da Amerikan kinoları filmlerinin güzel maşınlarından bir. Hatta burada böyle bir. Range Rover burada azıb düşür. Bu Range Rover'ın burada yeri yoktu. Hep sevmirəm bu maşını aslında. Neye göre sevmirəm? Çünkü birincisi gözəlliyi çok gözəldir. Həqiqətən gözəlliyinə söz ola bilməz. Maşının temol da tuning olunmuş mürsiyasıdır. Hətta mənim bir dostumun da Range Rover var idi. Ona da bu videonu burada belə bir çəkib dostum ekrana göndərəcəm. Amma tuning olunmuş Range Rover burada görürsünüz, videoda da gördüyünüz kimi. Gözəldi ama çok rastot tələb edilen maşındı. Yani hakikaten de rastot tələb edilen maşındı. Bence o kadar pul vermeyene değmeyen bir maşındı. Çünkü tez xarab olur ama keyfiyyatı zayıfdır. Ama gözəlliyi var dediğim kimi. Sonra gedek buradan bu iki tane maşını çeke oradan o tarafa maşınların arasına gireceğim. Burada da böyle motosiklet daha var bir neçə. Maraqlı motosikletler var. Bu ne maşındır? Prius oxşuyur ama Lamborghini, Lambo. Prius oxşuyur bu. Lambo'ya bak Allah. Gel senin şeklini, senden de bir şekil çektirim. X5 olmalıydı. Böyle bir tuning olmuş 3M. Ticareti tarafından tuning olmuş BMW var. Burada başka bir tuning olunmuş maşın var ama inansız gözümle zayıf görüyorum. Mesela rolun üstünde şey olur, bunlarda modeli olur ama görebilmiyorum ne modeldi. Ama Ford Mustang. Mustang'dır. Mustang yani bildiğimiz. Burada böyle bir başka maşın var. Burada bir büyük bir F450 Ford maşını var. Track'ti bu. Bu 6000
çox rahatlıqla keçərəm. Altında belə bir maraqlı lifting staflar qoyublar. Belə bir hündür lifting qoyublar. Amma sizə deyim ki, yəni çox amortizatorları var. Yəni bu maşını bu qədər qaldırmağına təbii ki, amortizatorlar mütləq lazımdır. Hətta bu kişilərin qalınlığına da baxa bilərsiniz. Amma inandırırsınız ki, sizi çox rahatsız ola bilər. Çünki bu mühəndis işi deyil məncə. Yəni, komfortu nə qədər yuxarıda qaldırsalar, komfortu aşağı düşəcək. Burada da belə bir Ferrari modelimiz var. Yud Lamborghini var. Daha doğrusu bir dənə də bunu çəkin çəkin. Və gedir o tərəfə. Nə qədər yuxarı qaldırsalar, yəni maşın modelini çox aşağı düşəcək. Səviyyəsi aşağı düşəcək. Sport maşınlarını bir dənə axırda çəkəcəm başqa bir videoda, yəni növbəti videomuzda. Və keçək o tərəfdə köhnə maşınlarımızı çəkək, ondan sonra sport modellərə qayıdacaq. Görək, burada nə maşın var? Cadillac Escalade qaliba. Yəni bildiyim qədərilə. Cadillac-dır, bunun adı da yadımdan çıxdı. Məsələn, adı yaddaşım da zəifləyib. Belə bir tuning eləyiblər. Burada başqa bir tuning olunmuş köhnə Amerikan maşını var. Qapıları hətta belə prezident açılır, üstü açılır, bağlanır. Və içi çox səliqəli. Çox rahat ola bilər. Genişdir yəni gördüyüm qədər. Bununla mən East Coast-dan West Coast-a gedərəm. Yəni, West Coast-dan hətta Los Angeles-dan Boston-a gedərəm. Ya Boston-dan Los Angeles-a təzədən qayıdaram. Burada Meksikan bayrağı var. Maşının içi də çox gözəldir burada. Amma siz rəng seçimi yəqin ki, o maşının ilinə görə fərqli olub. Burada məsələn motosikletlər var. Mənasız qabağı yekə təkərli şeylər var. Çox mənasız bir şeylər əslində. Motosiklet sevmirəm, bəlkə də mənalıdır, mənim üçün mənasız gəlir. Çünki motosikletdən başım çıxmadığım üçün də deyə bilərəm. Hətta mənasız deməyim, bəncə düzgün də çıxmır. Burada belə bir sport maşınlar var. Galik. Galikimiz Amerikada Galenwagen çox az sürülür, yəni bunlar sevmir bu maşını. Amma yenə də sevənlər üçün deyim ki, Azərbaycanda bundan gözəl tuning eləyirlər. Burada elə bir dəyişiklik yoxdur, amma bu çox hündürdür mənim üçün. Mən yəni normalda gördüyüm Galenwagenlərdən hündürdür. Bilmirəm nəyə görə, amma yanındakı cipdən də hündürdür hətta. Çünki mən bir dəfə arxın sahanda Galenwagenə minmişəm. Bu hündürlükdə deyildi, alçaq idi. Burada köhnə maşınlardan yenə də burada Chevrolet. Köhnə Chevrolet var, MDL 370-di maşının motoru, nömrəsi, plakası, plate deyirlər. Chevrolet-lərdir bunlar. Bu da başqa bir su hazırlanmış motordur məncə, bilmirəm biz. Bunda salonu köy rəngdədir. Bu nə ağılınan köy rəngdə eləyiblər, niyə eləyiblər bilmirəm ama yenə də əgər sizin üçün maraqlıdırsa baxa bilərsiniz. Arxası çox gözəldir. Arxasına bir dənə usta gözündən baxa bilərsiniz. Usta açıqdır, yəqin ki, usta açıq bağlanır. Bunlar burada piknik eləyirlər. Candy, of course. It's... Thank you very much. No, it's okay. Thank you. Ha. Konfet verdilər qızlar. Qızlar alırsın. Sonra bunu da yiyək. Yiyə danışaq. Bunu da motoru çox gözəl hazırlanıb. İşıqları kənardan LED-lə LED, yəni LED deyirlər də ona. LED-lə bəzədilib. Burada başqa planımızın qabağı elə bir Azərbaycan sayağı avtaş stili yığılıb. Bu motor aşağı düşüb. Amma bu da gözəldir. Burada da gözəl maşınlar var. Bir dənə burada özümü sərf eləyim. Gedək indi sport maşınlara. Bu böyük maşınlardan qurtardıqsa gedək sport maşınlara və növbəti videomda sport maşınları haqqında paylaşacağam.
və digər xırda sporta aid olan, idmana aid olan maşınlardan paylaşacağam. Bu qədər. Bugünkü videomda da güman edirəm bir balaca maraqlı məlumatlar verdim. Daha doğrusu məlumat vermədim, ancaq video paylaşdım. Amma güman edirəm maraqlı oldu sizin üçün, izləyənlər üçün. Sağ olun, özünüzə yaxşı baxın. Əgər videonu da bəyəndinizsə, bəyənməyi unutmayın. Yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olun.